Astara Xalq Teatrı 20-ci əsrin dəhşətli faciəsi, xalqımızın başına gətirilən ən böyük qırğınlardan olan Xocalı soyqırımı ilə bağlı tamaşanın məşqlərinə başlayıb. Faciənin il dönümü ərəfəsində teatrın kollektivi bu səhnə əsərini bir neçə dəfə nümayiş etdirməklə xüsusilə gənc nəslə o qanlı gecədə baş verənləri bir daha xatırlatmağa, Xocalıda qətli yetirilən şəhidlərimizi dərin hüzünlə anaraq unutturmamağa çalışır. Astara Xalq Teatrı Azərbaycan xalqının qan yaddaşına həkk olunmuş Xocalı soyqırımının 25-ci il dönümü ərəfəsində yeni tamaşanın məşqlərini aparır. Xalqımızın başına gətirilən müsibətləri əks etdirən bu tamaşa Fatma Həsən qızının inad piyesi əsasında hazırlanıb və o gecə baş verən dəhşətli hadisələri özündə canlandırır. Azğın ermənilərin o gecə hətta uşaqlara belə rəhm etmədiyi bildirilir. İşğalçı erməni ordusunun iyrənc əməlləri və amansızcasına insanları qətli yetirməsi ifşa olunur. Ermənilər bizim balaca uşaqları öldürüblər, onların qanından qaltan ediblər. Biz bu səhnəni oynayırıq ki, gələcək nəsil xalqımızın başına gələni unutmasın. Tamaşada həmçinin Xocalda dəhşətli qırğınlara baxmayaraq, həmvətənlərimizin, hətta az yaşlıların belə o gecədə mərdcəsinə dayandığı, ölümün gözünə dik baxdığı obrazlarla əks olunub. Görüb sizin tarix kitabınızda tapmaca da olur. On yaşlı Mustafa uşaq olsa belə erməni vandalizminə qarşı onun ürəyində nifrət var. Ona görə öz dedikləri ilə sübut eləyir ki, siz həqiqətən öz millətinizi tanımayan bir erməni tayfasısınız. Ona görə də bizim ürəyimizdə sizə yer yoxdur. Burada Sərfinaz rolundayım. Erməni milləti türkləri təhqir edir, onlara pis-pis sözlər deyir. Mən də buna görə onlardan birini öldürürəm, öz qisasımı alıram. Bir pərdəli səhnə əsərində əsasən həvəskar aktyorlar iştirak edir. Yüzlərlə Azərbaycanlının vəhşicəsinə qətli yetirildiyi, işkəncələrə məruz qaldığı, qan yaddaşımızın silinməz səhifəsi olan Xocalı soyqırımının 25-ci il dönümü ərəfəsində teatrın kollektivi bu tamaşanı məktəblərdə və rayon ictimaiyyətinin qarşısında nümayiş etdirəcək. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Astara.